Dünyada hər 5 dəqiqədən bir dağınıq skleroz diaqnozu qoyulur. Bu sözləri Beyin və Neurotexnologiyalar Federal Mərkəzinin nevroloqu Olga Boyko deyib. Dağınıq skleroz gənclərin xəstəliyi və sivilizasiya xəstəliyi kimi adlandırılır. Dünyada buna yoluxanların sayı artır və artmaqda davam edir. Rusiyada 150 mindən çox insan bu xəstəliklə yaşayır. Lakin indi mövcud texnologiyalar bu xəstəliyi vaxtında müəyyən etməyə imkan verir. Bugün həddindən artıq diaqnoz problemi ilə xarakterizə olunur, deyə Olga Boyko bildirib. O, beynəlxalq dağınıq skleroz günü xəstəliyin əlamətlərinin, onun qarşısının alınması və diaqnostika üsullarını adlandırıb, Rusiyada xəstələrinin dərman təminatı ilə bağlı vəziyyəti qiymətləndirib.